STV xüsusi xəbərin buraxılışının qonağı olan Azərbaycan Tibb Universitetinin Uroloji kafedrasının müdiri professor Südəyev İmanverdiyev icbari tibbi sığorta və təbiblə bağlı açıqlama verib. Professor qeyd edib ki, rəsmilər Azərbaycan Tibb Universitetinin pedaqoji professor heyəti ilə əməkdaşlıq etsələr, onların işləri daha faydalı olar. Perspektivli bir istiqamət kimi deyə necə deyərlər, düşünmək olar və bu günlər çoxlu insanlar gəlir. Bu günləri mən neçə nəfər xəstəni sığorta sisteminə bağlı olaraq yoxlatmışam, birinin də əməliyyatı görmüşəm. Görürsüz, çox mütərəqqibdir. Bu sistem çox yaxşıdır, amma sığorta rəhbərliyi, təbib rəhbərliyi, bunlar Tibb Universiteti və Müəllimlər Təkmilləşdirmə İnstitutunun pedagogu, professor həyatıyla sıx əlaqəli olmalıdır. Onlarla fikir mübadiləsi aparmalıdır. Professor həmçinin həkimlərin xəstələri olan münasibətinə də fikir bildirib. İstənilən xəstəxanada həkimlər "Mənim xəstəm deyil, klinikanın xəstəsidir" düşüncəsi ilə müalicə etməlidirlər. "Mənim xəstəm yoxdur" düşüncəsi olmalıdır. "Klinikanın xəstəsidir." Mm -hmm. Bu hamısı müzakirə ilə olunmalıdır və ümumi klinikanın rəhbəri kimi oldu. Bəli, sən klinikadan nə qərar qəbul elədi çoxluq səs verməylə gördü ki, mən indiyə nə kimi də klinikada müzakirə apararaq həkimlərin hamısının fikrini bilərək mən baxmayaraq ki, hamısından təcrübəliəm, onların fikrinin bəzən çox əhəmiyyətli olmasını şahid olmuşam. Bəli, bir də görürsən, ona görə də ə bu birlikdə bu məsələn yəni xəstələrin əgər sizsizki siz səviyyəli müalicə prosesini idarə etsən bu ancaq klinikalarda yüksək səviyyədə ola bilər. Hətta bütün ölkəmizdə şöbələr var da, orada da bir neçə həkim var. Onlar birlikdə məsələni elmədi. Mənim xəstəmdə olmasın. Professor həmçinin qeyd edib ki, həkimlərin innovativ biliklərə yiyələnməsi ölkənin inkişafı üçün çox böyük təşəbbüsdür.